Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Eurovision 2011 galibi Nigar Cemal paylaşımları ile en çok müzakirə olunan məşhurlardandır. Akşam az haber verir ki, sənətçi Instagram sayfasında çimelik geyiminde ve açıq saçıq paltarlarda tez-tez fotolar yayınlayır. Müğənninin her paylaşımı da tənqidsiz ve müzakirəsiz ötüşmür. Nigar Cemal akşam azı açıqlamasında bildirib ki, heç vaxt mənfi rəylərə görə narahat olmur yaydır, çimelikdə nə geyinirlər, bu normal bir haldır. Tənqid yazanlara əsəbləşmirəm, onların düşüncəsidir. Nigar yay istirahətindən danışıb, iki dəfə Londona getdim, amma təyyarədən o qədər bezdim ki, bu ya Azərbaycandan kənar heç bir yerə getmək istəmədim. Burada mənə rahatdır, sakit və istədiyim kimi deyə sənətçi əlavə edib.